söz azadlığı, azadlıq ümumiyyətlə demokrasi və insan haqqı, bəşər hüquqlarının içində insanların düşüncə azadlığı birinci şərtdir. Əgər biri bir dinə inanmırsa, onu terrorla və ya ölümlə hədələməyin qarşısında durmaq hər bir azad insanın vəzifəsidir. O cümlədən azadlıq düşüncəsinə sahib olan hər bir müsəlmanın da vəzifəsidir. Hər bir müsəlman ki, insanlığa bir zərrə də olsa əhəmiyyət verir, gərək Rafiq Tağı kimi insanların ölümünün qarşısında öz etirazını bildirsin. Söhbət burada yalnız dinə və ya dinə inananlar və ya dinə inanmayanlardan getməməlidir. Onun üçün bugün biz bir neçə əzizlərimizlə, ziyalılarımızla söhbətimiz olacaq Rafiq Tağının ölümü haqqında və Rafiq Tağının bilirsiniz ki, Bakıda olduğu üçün haqqında yazılarının çap olunmasında, onunla müsahibə etməkdə və s. Azadlıq Radyosunun çox böyük rolu olmuşdur. Bugün biz Xədicə xanım İsmailova ilə birlikdə Azadlıq Radyosunun məhsullarındandır, Bakıdan qoşulur. Söhbət eləyəcək ki, Xədicə xanımla. Əvvəla mən təşəkkür edirəm. Telefon vasitəsilə bizə qoşulursunuz. Xədicə xanım, çox-çox sağ olun. Vaxt ayırdınız, qısa bir müddətdə zaman ayıra bildiniz bizə, Günas TV-yə. Mən istərdim ki, bu hadisələr haqqında yaxından məşğul olduğunuz üçün xəbər yaymaqda və s. İstərdim ki, öz götürdüyünüzü deyəsiniz həmvətənlərimizə. Hadisə nədir, necə oldu və Rafiq Tağının ümumiyyətlə bıçaqlanmasına qədər o hadisələri bizə deyə bilər misiniz? Mən əvvəlcədən bir məsələni dəqiqləşdirim ki, sonra yanlış anlaşılmalar olmasın. Buyurun. Azadlıq Radyosu təkcə Rafiq Tağının yox, o cümlədən inanclı kəsimində, dindar kəsimin fikirlərinə yer ayırır və bütün tərəflərin fikirlərini çatdırır və mənim də indi deyəcəyim sözlər Azadlıq Radyosunun fikirləri deyil və mən Azadlıq Radyosunun məsul deyiləm. Mən orada sadəcə veriliş aparıram və mən şəxsi fikirlərimi söyləyəcəm. Anlaşıldı. Və bu fikirləri Azadlıq Radyosu bölüşmür və bölüşür ya bölüşmür bilmirəm. Hər halda Azadlıq Radyosunun bu barədə konkret mövqeyi yoxdur. Azadlıq Radyosu bu barədə mövqeyi bildirmir. Çox təşəkkürlər. Mənim fikirlərim sadəcə mənim fikirlərim. Bəli. Və mən Azadlıq Radyosunda çalışıram, ateistəm. Azadlıq Radyosunda çalışan həmkarlarım var ki, onlar dindardırlar və namaz qılanlardadır. Bunu da dəqiq edək məsələni. Bu məsələyə gəlincə, ortada fakt adlandıracağımız şeylər var və mülahizələr var. Fakt bundan ibarətdir ki, Rafiq Tağı artıq yoxdur. Fakt bundan ibarətdir ki, Rafiq Tağı İslamın və İranın ünvanına kifayət qədər kəskin fikirlər söyləyib də, yazıb da. Fakt bundan ibarətdir ki, Rafiq Tağı ateist deyildi. Rafiq Tağı deist idi. Yəni Allahın varlığına inanırdı, amma Allaha inanırdı, amma dinə inanmırdı. Dinlərin heç birinə inanmırdı və dinlərin hər birini zülm hesab edirdi. Fakt bundan ibarətdir və bunları o açıq şəkildə bildirirdi. Fakt bundan ibarətdir ki, Rafiq Tağı 2006-cı ildə Avropa və Biz adlı məqalə yazıb və Avropa və Biz adlı məqaləsində İslamla demokratiyanın bir-biri ilə uyğun gəlmədiyini söyləyib. Məhəmməd Peyğəmbər haqqında hansısa fikirlər yazıb və bu fikirlər ölkədə inanclı kəsimin qəzəbinə səbəb olmuşdu. Amma bu qəzəbi sözlə ifadə eləməklə bitməyib və bu qəzəblərini sadəcə ifadə eləməklə bitməyib. Onlar Rafiq Tağıya qarşı ölüm hökmü çıxarıblar. Bunu Nardarandakı dindarlar etmişdilər və bunu İranda ən azı bir Ayətullah ölüm fətvası verib. Ayətullah Lənkərani. Və fakt bundan ibarətdir. Və faktlardan biri də budur ki, ölkədə İslam Partiyası var ki, hansı ki qeydiyyatda deyil, amma fəaliyyət var.
və İslam Partiyasının sədr müavini elə canlı yayımdaca Peyğəmbərə söz deyənin qanı halaldır kimi ifadə işlədə bilir. Rafiq Tağı ilə bağlı verilən o həmin fətvaya münasibət bildirərkən. Yəni ki, Rafiq Tağıya oxunan o ölüm hökmü keçmişin söhbəti deyil, bu barədə hələ də danışırlar və bu fikri hələ də dəstəkləyənlər vardı ölkədə. Amma başqa faktlar da var, bu da, yəni başqa mülahizələr də var bundan bağlı. Fakt hissəsi bundan bitmir. Bu yaxınlarda Rafiq Tağı elə Azadlıq Radiosunun web saytında bir məqalə yayımladı. Bu da qloballaşma və İranla bağlı idi bu məqalə. Və İranın qloballaşan dünyada tezliklə dağılacaq bir mif olduğunu söyləmişdi. İrandakı rejimin necə hipokritik olduğunu söyləmişdi, yəni qeyri-səmimi olduğunu söyləmişdi o məqaləsində və o məqaləsində İrandakı bu dinlə bağlı olan dəyərlər sisteminin sadəcə bir illüziya olduğunu, yəni həqiqət olmadığını söyləmişdi. Kifayət qədər kəskin söylənmiş fikirlər vardı və bu fikirləri də onu hədəf edə bilərdi. Və fakt budur ki, ayın 19-u, noyabr ayının 19-u Rafiq Tağı evə gələrkən avtobusdan düşəndə bir nəfər qaça-qaça ona yaxınlaşıb və ona 7 bıçaq zərbəsi endirib. Və məqsədi Rafiq Tağını öldürmək olub həmin adamın, çünki o ürəyinə tuşladığı zərbələr olub və bu zərbələrini dəfələrlə təkrar edib və sonra qaçıb. Adam arxadan yaxınlaşıb, həyəcanlı olub, heç bir söz deməyib və elə qorxaqcasına hücum edib və qaçıb. Bu faktdır. Bunun ardınca Rafiq Tağının özünün söylədikləri var ki, o radikal İslamcıları, radikal dindarları və İran agenturasını günahlandırırdı özünə qarşı olan sui-qəsdə. Bəli, yəni o xəstəxanada danışdığını deyirsiniz ki, özü də... Bəli, xəstəxanada danışdığını, o hücumdan sonra verdiyi müsahibədə bunu demişdi və yəni fakt budur ki, ölümündən bir saat əvvəl o deyib, gülüb, danışırdı və yaralarımıza sağalmaq üzrəydi və onun sonra yenidən vəziyyətinin pisləşməsi və həkimlərin bizə dediyi kimi özünün qussuntusundan boğularaq ölməsi və kifayət qədər suallar doğurur. Və bizdə bunun ikinci qəsd olmasından, həkimlərin səhvi də yox, hətta həkimlərin diqqətsizliyi də yox, hətta bəlkə həkimlərin də bir bilərəkdən bu məsələyə etinasızlığı ucbatından olmamasında əminlik yoxdur. Yəni bizim belə şübhələrimiz də var. Rafiq Tağı ölüm hökmü haqqında ölüm hökmü verilmiş dindarlar tərəfindən. Hücuma məruz qalmış bir adam. Əməliyyatdan dərhal sonra heç reanimasiyada da saxlanmamışdı. Yəni o xüsusi rejimli xəstəxana bölümündə də saxlanmamışdı. Demək olar ki, dərhal keçirilmişdi adi palataya və mühafizəsi də kifayət qədər yaxşı təşkil olunmamışdı. Bu da şübhələr üçün kifayət qədər əsas verir. Yəni, mən məsələnin bir fakt tərəfini söylədim. İndi bunun ardınca hansı mülahizələr var və biz hansı nəticələri çıxardıq burada. Rafiq Tağının özünə düşmən elan etmiş adamların çərçivəsi bəlli. Amma bundan istifadə edərək yararlana biləcək qurumların, dövlətlərin, hökumətlərin coğrafiyası da kifayət qədər genişdir. Və o qədər fərqli versiyalar səslənir ki, bunların arasında İran agenturasından tutmuş,
siyonistlərə qədər gedib çıxanlar var. Ki bunu bu İran səfirliyinin verdiyi bəyanatda belə deyilirdi ki, İranla Azərbaycanın arasını vurmaqdan yararlanmaq istəyirlər. Onlar belə bəyanat vermişdilər. Mənim məsələ ilə bağlı baxışım budur ki, fərqi yoxdur. Rafiq Tağıya bu sui-qəsdi kim təşkil edib və hansı məqsədi güdərək təşkil edib. Olsun bu dindarlar, olsun bu İran agenturası, olsun bu Azərbaycan hökuməti, hansı ki ölkədə İslam təhlükəsini qərbə nümayiş etdirmək istəyir və öz rejimini bundan qorumaq istəyir. Ola bilsin ki bu onlardır, ola bilsin ki bu həqiqətən də İsrail siyonistlərdir və yaxud kimdir, fərqi yoxdur bunlar kimdir. Amma Rafiq Tağını hədəf edən İslamçılardır. Rafiq Tağını hədəf edən İran ayətullalarıdır. Onlar Rafiq Tağını hədəf etməsəydilər, dünyanın heç bir super qüvvəsinin mi deyək, dövlətinin mi deyək, Rafiq Tağını öldürmək ağlına gəlməzdi. Və onu hədəf edənlərin üzərində bu günah sona qədər qalacaq. Və günahın bir hissəsi də bizim üzərimizə düşür. O adamların ki Rafiq Tağının dediklərini Rafiq Tağı kimi cəsarətlə deyə bilmirdilər. O adamlar ki İslama, İrana münasibətini yalnız dar çərçivədə saxlayırdılar. Bunu həm etika xətrinə, həm başqalarının hisslərini qorumaq üçün, o biri tərəfdən mövqe bildirməmək üçün, digər tərəfdən cəsarətsizliklərindən bu fikirləri söyləmir. Və gəldiyim nəticələrdən biri də budur ki, sükut çökməməlidir, susmamalıyıq. Çünki susduqca üstümüzə gəlirlər. Susduqca itiririk sıralarımızdan insanları bu ölkədə yazıcı öldürmək, yazar öldürmək qədər asan bir iş yox imiş. Və bunu edənlər cəzasız qalırlar. Və bunu edənlər bunu təkrarən ona görə edirlər ki, hər dəfə kimisi öldürəndən sonra sükut çökür. Hər dəfə kimisi öldürəndən sonra adamlar susur və onlar niyyətlərinə çatırlar, öz məqsədlərinə çatmış olurlar. Ona görə bu da bizim üzərimizə düşən bir borcdur ki, susmayaq. Bir gəldiyim nəticə də budur ki, o adamlar ki, İslam'a əllərində bayraq edirlər, humanizmdən danışırlar, İslamın humanizmindən danışırlar. O adamlar ki, İslamı yayırlar, təbliğ edirlər. O adamların əslində Allahın qüvvəsinə heç inamları yoxdur. Olsaydı onlar yazıcının həyatını hansısa bir qorxağa tapşırmazdılar. Olsaydı onlar elə Allahdan gözləyərdilər o ədalətin baş verməsini. Oysa bu dində mən ədalət görmürəm. Oldu. Xədicə xanım, çox sağ olun. Amma indi mən istərdim, hiss eləyirəm ki, rahat da deyilsiniz bu hadisənin danışması haqqında, hadisənin haqqında danışmağa. Yəni, başa düşürəm və haqlısınız. Yox, buyurun, sualınızı verin. Haqlısınız. Bu insanların öldürməsi ilə bir fikri, bir qrupu susturmaq bu qədər asan olmamalıdır. Əksinə, mən verilişin əvvəlində dediyim kimi, biz gərək elə eləyək ki, bu cinayəti törədən İslam dinçi, fanatik, İran agenturası, İran ajanları, casusları, İranın ayətullahları hamısı nəinki buna, bəlkə ümumiyyətlə öz fikirlərinə peşman olsunlar, əmələ deyil, fikirlərinə peşman olsunlar ki, bu azad bir dünya. Mən bir şey əlavə eləyim. Buyurun. Yəni, İran səfirliyi bəyanat yayır, deyir ki, bu siyonistlərin işidir, onlar İranla Azərbaycanın münasibətini pozmaq istəyiblər. Axı, bu siyonistlər nə bilirdilər Rafiq Tağı kimdir? Bəli. Əgər Rafiq Tağını
Ayətullah Lənkərani hədəf elan etməsəydi, onlar Rafiq Tağının kim olduğundan və yaxud onun ölümündən fayda qazanacaqlarından necə xəbərdar ola bilərdilər? Və hətta əgər bu İran səfirliyinin dediyi ki, mən hesab edirəm yalandır, əgər doğru olmuş olsa belə, yenə günah İran İslamçılarında. Bəli. Çünki onlar onu hədəf elan ediblər. Əgər onlar Rafiq Tağını hədəf elan etməsəydilər, Rafiq Tağı ölməyəcək. İranın Cumhuri İslami və ya İslam Cumhuriyyəti adında bir qəzeti vardı. Cumhuri İslami Xümeyni gələndən sonra birinci ən önəmli mollaların qəzeti idi. O, Rafiq Tağının ölümündən belə bir xəbər yazıbdır. Yazıb, Azərbaycanın Səlman Rüşdisi öldürüldü. Və bunu sevinərək yazıbdır. Və sonra da yazıbdır ki, haqq etmişdir bunun ölümünü. Yəni, bu İranın işi olduğu, İranın fikri olduğu, İran dövlətinin bu məsələdən yararlanması bir dini baxımdan kimsədə şübhə olmasın. Bu İran dövlətinin siz dediyiniz kimi. Bu məsələn adamı qaralamasın. Bugün biz baxıram Facebookda profil şəkillərinə ayətullahların şəkillərini qoymuş insanlar bu barədə sevinclə yazırlar. Və çox təəssüf edirəm, Azərbaycanda bu viruslar kifayət qədər geniş yayılıb. Və çox təəssüf edirəm ki, Azərbaycanın şimalında da, yəni Azərbaycan Cumhuriyyətində də, Quzey Azərbaycanda bunlar kifayət qədər dərin kök salıblar. Və artıq bu təhlükəyə çevrilir. Və bu təhlükəyə çevrilir, amma məsələnin bir tərəfi də var. Bu insanların təhlükəyə çevrilməsinin bir səbəbi də Bakıda olan rejimdir. Bakıda olan rejim insanlara ədalətsizliyi, zülmü, istibdadı ilə yalnız Allahdan çarə axtarmağa sövq edir. Və budur bunun səbəbi. İnsanlar, Hüqonun bir sözü var Səfirlər əsərində. O yazır ki, insanlar, zülmətdə olan insanlar günahlar törədə bilirlər. Amma günahı həmin o günahlar törədən insanlarda yox, zülməti yaradanlarda görmək lazımdır. Və o rejimlər ki, bu zülməti yaradırlar, İran rejimi, Bakıdakı rejim, o rejimlərin üzərindədir bu insanların qanı. O rejimlərin üzərindədir bu insanların günahları üçün olan o məsuliyyət. Xədicə xanım, bu hadisə olubdur və bitibdir təbii ki, amma bu unudulmamalıdır, söhbətsiz. Təbii. Biz, yəni, əgər Rafiq Tağının ölümünün qarşısında sakit qalsaq, əməldə, yəni, nəticə etibarilə həmin bu cinayəti törədənlərlə həmkarlıq eləmiş oluruq. Bu bizim insan olaraq vəzifəmizdir ki, bu cinayətin qarşısında nəinki sakit qalmayaq. Əksinə, elə, yəni, o qədər bu məsələni gündəlikdə saxlamaq lazımdır ki, həm də bir ay, bir il yox, hər zaman. Rafiq Tağı artıq istibdadın, gericiliyin, irticanın, mollaların əleyhinə bir insani simbola çevrilməlidir. Yəni, bu hamımızın, insanların, azadlığı sevənlərin vəzifəsi ilə birlikdə mən istərdim sizdən ayrı bir sual soruşum. Bugün Azərbaycanda təbii ki, söhbətsiz çoxlu günahkarlar var bu cinayətin törədilməsində. Siz də işarə elədiniz, mən də verilişin bir qismətində işarə elədim ki, yəni mən hələ də inana bilmirəm ki, Rafiq Tağının müsahibəsində mən eşitdim, dedi ki, filan yerdən evimə gedirdim, gecə saat 9 idi, tək idim, bir nəfər gördüm dalımdan, arxadan mənə tərəf qaçır, sonra da gördüm ki, mənə zərbə indirdi, bıçaqladı. Yəni, heç kəs yox imiş, demək olar. Yəni, Rafiq Tağını qorumaq üçün hər hansı bir addım atılmamışmış. Mən buna hələ inana bilmirəm. Elə, yəni, inanılmaz bir durumdur ki, bu adamın
dəfələrcə ayətullahların tərəfindən əleyhinə hökm verilibdir, ölüm hökmü verilibdir. İslamçılar dediyiniz kimi canlı televizyonda gəlir deyir ki, bu adamın, yəni misal olaraq deyir, yəni ümumi deyir, bu da onun içində, Rafiq Tağ da onun içində, İslam Partiyasının mavini dediniz, deyir ki, Peyğəmbərə nə deyənin qanı halaldır. Yəni bəllidir ki, bunun da Rafiq Tağının da həyatı və ya qanı həlaldır o öldürmək üçün. Belə bir durumda ən azı biz gözlərdik ki, Azərbaycan dövləti ona qorucu versin. Ən azı desin ki, bəlkə buradan çıx get ayrı bir ölkəyə, əgər qorumaq istəmirsə. Yəni ən azı bunu deyə bilərdi. Nəysə indi keçibdir. İndiki durumda siz bir azad insan, azad təfəkkürlü insan olaraq indiki durumda nə etmək lazımdır? Bu hadisənin qarşısında nə etmək lazımdır? Mən, yəni, doğrusu başa düşürəm ki, Azərbaycan hökumətindən Azərbaycan ziyalısına bir, Azərbaycan insanına bir müdafiə gözləmirəm və bu qətllə o mif də dağıldı ki, bu ölkədə stabillik hökm sürür. Bu ölkədə stabillik filan yoxdur, hamısı yalandır. Amma ki, sabitlik yoxdur. Amma ki, mən belə başa düşürəm ki, özümüzün müdafiəmiz öz üzərimizdədir. Və müdafiəmizi yalnız daha çox söyləmək, daha açıq danışmaqla edə bilərik. Çünki əsas məsələ bu insanları bıçaqla, güllə ilə, silahla susturmaq istəyənlərin niyyətlərini puç eləməkdir. Əgər bir susanın yerinə 5 danışan olacaqsa, budur bizim eləyə biləcəyimiz. Və budur. Və bu rejimlərin də iç yüzünü açıq göstərmək lazımdır millətə ki, qəzetçi olaraq bu bizim borcumuzdur, vəzifə borcumuzdur. Və jurnalist olaraq mən bununla məşğul oluram, bu mənim peşəmdir. Və işdən azad vaxtımda da mən doğru bildiyimi söyləməliyəm. Budur mənim görə biləcəyim iş. Doğru bildiyimi danışıramsa, bu mənim işim, yəni mənim silahım yox, sursatım yox ki, bu rejimlərə qarşı çıxam, qatillərdən kimisə qoruyum. Mən ancaq danışa bilərəm. Mən ancaq yaza bilərəm. Siz özünüz də, yəni özünüzün də verilişin əvvəlində fikrinizi dediyiniz, eyni zamanda bu məsələdə açıq-aydın danışdığınız üçün özünüzün də canınızı xətərdə görürsünüz ya görmürsünüz? Doğrusu, yəni bilirsiniz necə də, insanlar Elmar Hüseynov 2005-ci ildə qətlə getiriləndə mən başa düşdüm ki, onun qanının tökülməsinə görə məsuliyyət biraz da bizim üstümüzdədir. Çünki o tək çarpışırdı, tək yazırdı. Bugün Rafiq Tağı ölüb və mən eyni hissləri keçirirəm. Və susmaq bizi xilas eləmir. Susmaq bizi xilas eləmir. Çünki biz susuruq, geniş şəbəkələrdə danışmırıq. Məhdudlaşdırırlar bizim geniş auditoriyamızı. Biz dar çərçivədə danışırıq. Sonra onlar gəlib o dar çərçivəni alırlar əlimizdən. Sonra deyirlər ki, orada da danışma. Sonra gəlib evimizin içinə girirlər. Sonra yataqlarına girirlər insanların. Bax, budur rejimlərin mahiyyəti. Sən geri çəkildikcə onlar sənin ərazinə girirlər. Yəni, burada təhlükə hiss etmək belədir ki, insan deyənə qədər qorxur. Deyəndən sonra artıq o qorxu hissi keçir. Və mən artıq fikirlərimi demişəm. Açıq söyləyirəm. Söyləmişəm də, söyləyirəm də. Bundan sonra, yəni, nə olacaqsa bundan sonra olsun. Mən bu hadisənin üstündən Xədicə xanım bir neçə gün keçir indi.
19-unda bıçaqlandı, 3-4 gündən sonra dünyasını dəyişdi Rafiq Tağı. Bu arada sizin özünüzün müşahidə etdiyiniz ziyalıların içində, fikir sahiblərinin içində hər hansı bir dəyişiklik varmı? Mənfi və ya müsbət. Məsələn, mən eşidirəm ki, Rafiq Tağının yaxın qohumları, dostları bu məsələnin haqqında bəziləri danışmaq istəmir. Çox təəccüblüdür. Yəni, hələ təzə adam, Rafiq Tağı təzə hələ dünyasını dəyişibdir. Yəni, insanlar daha rahat danışa bilməlidir. Danışmırlar. Yəni, bu çox təəccüblüdür. Əslində bir məsələ var ki, mənə də dostlardan bir neçəsi müraciət edib ki, mən danışmayayım bu məsələ ilə bağlı. İki səbəbdən, bir təhlükəsizlik baxımından, bir də ki, başqa bir quşquları da var, başqa bir qorxuları da var ki, əgər bu qətl hökumətin özü tərəfindən törədilirsə, bundan sonraki deyək ki, baskıları gücləndirmək üçün və ölkədə sabitlik naminə daha ciddi rejim tətbiq etmək üçün, onda biz hökumətin elə bil ki, fitvasına getmiş oluruq bu söhbəti danışmaqla. Yəni, belə bir mövqe də var. Amma ki, mən bilmirəm, mən doğru saydığımı söyləyirəm və fərqi yoxdur. Fərqi yoxdur. Yenə də deyirəm, fərqi yoxdur. Rafiq Tağını hökumət mi öldürdü, yoxsa İran hökuməti mi öldürdü, yoxsa radikal İslamçılar mı öldürdü? Onu hədəf elan edənlər məsuliyyət daşıyır. Artıq onda veriblər bu qətlin hökmünü. Və fərqi yoxdur kim onu icra edir və bundan kim qazanacaq. Onu hədəf elan edənlər və insanın dediyi, yazdığı sözə görə ölməli olduğunu inananlar, savunanlar, müdafiə edənlər bax bunu ki, o fikri ki, insan dediyinə və ya yazdığına görə öldürülə bilər, o adamların hamısı qatildir. Və hamısının eyni dərəcədə məsuliyyəti var bu qətildə. Və belə ehtiyatlanma var biraz məsələdə, amma həm də fikrini daha açıq ifadə edənlər var. Artıq yəni bu nəzakət və sair çərçivələri hətta aşanlar var və mənim yeganə çox təəssüf etdiyim bir şey var ki, biz fikir insanları hətta ailələrimizdə belə bu inqilabı edə bilməmişik, fikir inqilabını və bir insanın bu ölkədə və yaxud bu cəmiyyətlərdə, istər İran olsun, istər Azərbaycan olsun, istər müsəlmanların yaşadığı və yaxud dindar, hansı dindən olursa olsun, dini hisslərin, adət-ənənənin hökm kəsildiyi, fərdi azadlıqlardan daha üstün sayıldığı cəmiyyətlərdə bir insanın istədiyi kimi dəfn olunmaq hüququ belə yoxdur. Və buna çox təəssüf edirəm. Xədicə xanım, bu çox acınacaqlı bir şeydir. Çox təşəkkür edirəm. Mən son sualım və sonra mikrofonu da açıq buraxacağım, sonra sizin vaxtınızı almayayım. Mikrofon əlbəttə azad olacaq sizə. Siz Azadlıq Radiosunda da çox bu dəyərli işlərinizlə birlikdə həm də İslam Partiyasının, İslamçıların, fanatların biz deyirik. Çünki bizim əlimiz çox o ilanın o deşiyində çox dəfə sancılıbdır. Bunların hətta azadcasına piket etməsinə mane olan məsələləri də siz videosunu çəkibsiz, yayıbsınız. Yəni siz verilişdə özünüzün dediyiniz kimi siz hamının hüququndan müdafiə eləyibsiniz, o cümlədən həmin bu fanatların. Fikr eləmirsiniz ki, fanatların hüququndan müdafiə eləmək, fanatların fanatçılıq hüququndan, fərdi hüququndan yox, müdafiə eləmək özü bir növ bunların toplumun içində belə deyək də böyüməsinə səbəb olur? Baxın, Əhməd bəy, mən yəni yenə də mən
ayırmaq istəyirəm burada mənim mövqeyimi və Azadlıq Radiosunun mövqeyini. Bəli. Çünki məsələdə çox aşırı, yəni konkret mövqeyi olan bir adam kimi Bəli. bu günlərdə mən hətta veriliş belə aparmıram. Çünki çox emosionalım bu məsələdə və qorxuram ki, verilişdə də bir tərəfliyimi saxlaya bilmərəm bu günlərdə və ona görə həmkarlarımdan xahiş edirəm ki, bu verilişləri aparsınlar. Amma hətta mənim şəxsi mövqeyim də belədir ki, şəxsi mövqeyim radionun bu məsələdəki mövqeyindən kifayət qədər kəskindir, daha kəskindir. Bəli. Və hətta şəxsi mövqeyim də belədir ki, istənilən fərdin, istənilən insanın və istənilən qrupun öz fikrini ifadə etmək imkanı olmalıdır və bu insanın fundamental azadlığıdır. Və bu azadlığı o heç kimdən icazə ilə almamalıdır. Bu onun doğuluşdan onun üzərində olan haqqıdır. İnsanın istədiyi şeyə inanmaq və istədiyi şeyə inanmamaq haqqı var. İstədiyi şeyi tənqid etmək haqqı var. İstədiyi şeydən xoşlanmamaq haqqı var və hətta nifrət hüququ var insanın. Amma bu hüquqları başqa insanların hüquqları başlayan yerdə bitir. Və əgər bir İslamçı qrup, hansıların ki mövqeyinə və niyyətlərindən mənim şəxsən xoşum gəlməyə bilər. Bir qrup əgər şəxsi azadlığını fundamental haqqından, hüququndan istifadə etmək istəyirsə və bir başqası hər hansı bir niyyətlə onun bu hüququnu tapdalayırsa, mən haqqı tapdananın yanındayam və haqqı və istənilən hüquq müdafiəçisi də, jurnalist də, söz azadlığını hər o tərəfində sözünün çatdırılması üçün yardımcı olmalıdır. O vaxta kimi ki, bu fikirlər kiminsə öldürülməsinə çağırır, zülmə çağırır, başqasının haqqını pozmağa çağırış halına gəlib çatmır. Və o halda ki, bu çağırış halına gəlib çatır, onda həmin adamın sözü kəsilir və deyilir ki, burada o səsdir. Amma insan çıxıb, hətta küçəyə çıxıb, mən övladımı hicabla dərsə göndərmək istəyirəm deyirsə, bu onun haqqıdır. Bunu demək onun haqqıdır. Bəli. Və kim bu haqqa qarşı çıxırsa, o haqqın, insan haqlarının düşmanıdır. Kim insan haqlarının düşmanıdırsa, o səhv yoldadır. Çünki insanın haqqı vacibdir. İnsan dəyərləri, bəşəri dəyərlərdir bunlar. Və dünyanın harasında olursa olsun, kimə münasibətdə olursa olsun, bunlar vacibdir. Və yəni əslində mən hesab edirəm ki, insanlar haqqları tapdandıqca fanatlaşırlar və hökumətlər bir qədər daha liberal olsalar, bu insanların haqlarını tapdamasalar, onlara ədalətli məhkəmə imkanı versələr, insanlar çarələrini bax belə mülki institutlardan, sivil təsisatlardan alarlar. Daha hansısa ilahi ədalət üçün gedib dindar qruplara qoşulmazlar. Aydın. Çox təşəkkür edirik Sayın Xədicə xanım. Sağ olun bizimlə olduğunuz üçün. Ağır şəraitdə, yəni ruhi cəhətdən başa düşürük ki, fikir baxımından siz indi çox məşğulsuz və yaxın bir insanımızın dünyasını dəyişdirməsi ilə hamımızı narahat edir. Çox sağ olun bizimlə olduğunuz üçün. Sağ olun.